C variantını oxu. Family members are not allowed To bring. yenə gəldi, to bring lunch for the picnic. Aha. Bax burada are not allowed deyil. İcazə verilmir. Mətndə nə yazmışdı? Mətndə şeylə demişdi ki, yəni gəlsələr şey avtobusa qiymətin, yəni yarı hissəsini Yox, ödəyəcəklər. qiymət və o düzdür. Burada amma lunchdan deyil, yeməkdən. Yemək gətirməyə qoyurlar yoxsa yox? Mətndə o cümlə hanı? Hər kəs öz gətirməlidir. Ay, Avtobus sağ ol. qoymur. Bu da deyir ki, icazə vermir. Deməli bu nədir? Səhv. Səhvdir. D variantına bax. Everyone attending Piknik. Picnic should pay half the price of the journey. Journey. Aha. Everyone kimdir? Hamı. Aha.